Ah, t'as tout fait. Ah, et l'intérieur. Ah, l'intérieur. Ah, l'intérieur. Salam dostlar, Maraq dolu kanalımlar, hər kəsi salamlayıram. Bu videoda sizləri görməyimə çox rəşad, çox şadam. Mən adım Cəlal Munadi isə, rəşad kameramız Şahin, dayoğlu da şoförümüzdür. Bugün bizim xidmətimizdə, mən göstər dayoğlunda. Rəşad sözləri deyil. Deməli, bu günlərin gedirik gəzməyə, özümüz üçün istirahat eləməyə. Sadəcə indi başlayırıq, hələ ki mingə çevirəm. Demək dostlarım bizə sağ olsun, buradakı dostlarımdır, bu da çəkən belə şah. 4000 abunə olmuşam deyə bugünlərim demək bunlar mənə sürpriz edib, Allah razı olsun. Bugünlərim qayıqda uzun məsafə qət eləyəcək, yerlərimizdən də burada gördüyü onlardan birlikdə gedəcək, o şahlardan. Birlikdə gedib rahat çəkməli, ötüşəcək həm də sürpriz. Qorxu yoxdur, həycan var, qorxu yoxdur. Başqa çəkmə ora. Oy, siz dostlar, qət eləyirik. Biz bunu etməyə bacarırıq. Qalar biz dedik. Ay, eləmə, dələ girsin. Hələ, mən hərəkət edim, ay. Hələ, bir yoxsun. Gedənə gülün ki, yaxşı yol. Gələnə salam, Artıq 4000 abunəyə özəl. Ay, eyləncədir bu. Əmən dərhə. Ay, eləmə. Çox ölüyüm. 4000 abunəyə özəl. Mingə çevirdəyik. Öz gəmim axırı ki. Ay, gəmin içində günə qoydu bə. Kanalımıza abunə olmağı unutmayın. Videolarımızı bəyənin. Bu 4000 abunəyə özəl idi. Dostlar, bu xidməti, bu eyləncəni mənə yaşatdılar. Sözün açıqı xəbərim yox idi. Demək dostlar, buradan sizlərə Allahdan can sağlığı diləyirəm. Çox sağ olun ki, bizi 4000 abunəyə çatdırdınız. 4000 abunədən də çoxuq. Çox gözəl eyləndik. İnanıram ki, sizi də ürək üzünüzdə təbəssüm yaratdıq və videonu inanıram ki, sevdiniz. Videomuzu bəyənin, kanalımıza abunə olun. Daha belə videoların ardı gəlməsi üçün şərh bölməsində davam edin. Yazmağı unutmayın. Sağ olun, salamat qalın. Buradan da Mingəçevir əhlinə salamlar. Patlasın. Ne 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 ne. Ay canlar qaracaq indi. Mən bir yerdə pul verirəm. Sən də sən buranı qurgulasan. Qurgula. Atma onu. Nə edir? Nə? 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 Nə?